Bəli. Bayaqdan bizim gözəl aşığımız, gözəl qardaşımız Tərmeyxan qardaşımız əyləşib məclisdə, amma hələ bir kəlmə söz danışmayıb. İndi verək sözü əziz qardaşımıza, buyursun, aşıq Tərmeyxan. Əziz və hörmətli ozan verilişini həsrətliklə gözləyənləri, izləyənləri, elə Molla Cümanın bütün keçmiş ustadlara rəhmət eləsin. Molla Cümanın bir gözəl şeiri ilə salamlayıram. Elə bunun özü də salam şeiridir. Dost gərək əzəl dosta deyə salam mələykim. Dostu görüb şəfa tapdı xəstə salam mələykim. Haqqı Taala bu salamı bütpərəstə nisb etdi. Əhl-i İslam arasında xəstə salam mələykim. Fələk saldı ürəyimə bir sevdanı xal kimi. Hələ çoxdur dəhanımda söhbətlərim bal kimi. Qabaq qarşı hüzurunda dayanmaram lal kimi. Səni görüb dilim oldu bəstə salam mələyküm. Bugünkü məclisimiz mübarək olsun. Bilirsiniz da, aşıq yaşdaşanda arvadı çox tez-tez buyurur. Arvad bu iş qaldı, o iş qaldı. Arvad da sindinin o vaxtı deyil, bir çək, ağ bir çək, saç ağarıb. Deyir, əkşi, insafın olsun, bir də bana mənim təzdəndən 100 dəfə buyurulası vaxtım deyil, sən məni az çağır. Daha o vaxtım deyil, sindimin bu vaxtında məni az çağır, buyur. Molla cümə baxır ki, artıq məqamıdır. Dedi, nə olub ki sana? Dedi, nə olacaq? Əylirəm, belim ağrıyır. Qalxıram, əllərim ağrıyır, saçlarım ağrıb, da bundan artıq bana nə olası dedi. Daha mənim dedi o cavan vaxtlarım deyil, sən Allah dedi məni incitmə. Dedi saçın ağrıb, saçına qurban. Saçı səndən, hənası məndən, küsmə cümədən aybələ gəlin. Əlin ağrıyır, əlinə qurban. Əli səndən, ənliyi məndən, küsmə cümədən aybələ gəlin. Belin ağrıyır, belinə qurban. Beli səndən, kəməri məndən, küsmə cümədən, ay bala gəlin, urhani havasında görək götürdü dübarə. Thank you.
halinden. Aylala bir bağda işide namusu tulladım leyle. Çeldim kaç turas taç yabalam. Hayala torpağa düştüm her yalan kafdalar. Şehre yol aldı etmedim benle yolu boy boy. Neylüm eleyey sınıf çoğul vermedim bu fani dünyada yabalar. Ay ay eleyey bir gün görmedim hakkın dergahında. Bedbaht kul aldım aman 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 aman. Şehit girmeyse hele yaman ey. Çok sağ ol. Çok sağ ol aşıklarım.